Yaxşı oyun idi. Tez qol buraxdıq, yaxşı reaksiya göstərdi. Ancaq vəziyyətdə dəyişikliklərimiz vardı. Hər kəs yaxşı məşq eləyir, hər kəs belə deyək, şans qazanmağa haqq qazanır. Ancaq bu belə olduqda bəzən ritimlər dəyişir deyə heyətdə, bəzən belə hallar baş verə bilər. Önəmli olan reaksiya göstərə bilməyimiz idi goldan sonra. Mən öz işimi görürəm. Əsas olan komandanın, yəni mən oyun içindəki işimi görürəm. Əsas olan komandanın nəticəsidir və bu gündən isə biz istədiyimiz o kim olmadı. Non-counts. Çətinlik çəkdiyimizi düşünmürəm. Sadəcə oyunun kilit nöqtəsi ikinci zərbəli oldu ki, sabah 2 qol buradan vurdu. Oyun içində bəlkə daha çox top çalır və bəlkə daha çox top qazanır, daha yaxşı kombinasiya tamaşa edilir. Ancaq sabahın belə deyim, üstünlüyü ikinci zərbədə oldu. Yenə də eyni mentalitet oyuna çıxacağıq. Mümkün olan ən yaxşı nəticəni almaq. İki oyunda evdədir. Daha çox xal qazanmaq üçün yenə də çalışacağıq. Mümkün olan ən yaxşı nəticə üçün oynayırıq. Yəni iki heç-heçəmiz və bir məğlubiyyətimiz var. Bir səfərdə heç-heçə, bir evdə heç-heçə, bir də səfərdə məğlubiyyət. Bunlar normal haldır futbolda. Evdə bir çox azarkeş gəlir. Səfər oyunlarında da bacardıqları qədər dəstəyə gəlirlər və buna görə də müəyyən dəstəkləri üçün azarkeşlərə təşəkkür edirik.